dünyada baş verən proseslərdən danışacağıq. Təbii ki, yeri gəldikcə ölkəmizdə baş verən hadisələrdən də danışacağıq. Dünyada baş verən proseslərin Azərbaycana təsirini sizinlə birlikdə şərh eləyəcəyik. İcazənizlə əvvəlcə Türkiyədən başlayaq. Bilirsiniz ki, Türkiyədə CHP-nin İstanbul Böyükşəhər Bələdiyyə Başqanı Əkrəm İmamoğlu'nun həbsindən sonra Cumhuriyyət Xalq Partiyasının çağırışı ilə 100 minlər küçələrə çıxıb, meydanlara çıxıb, etiraz səslərini ucaldıblar. Ümumiyyətlə, nə baş verir Türkiyədə? İmamoğlu'nun həbsi daha böyük bir dalğanın yaranmasına, Türkiyə iqtidarına hansısa bir problemi yaranmasına gətirib çıxara bilərmi? Mən subyektiv fikrimi bildirmək istəyirəm. Mənim subyektiv fikrim ondan ibarətdir ki, Erdoğan öz milli dövlətini qorumaq üçün müəyyən o addımlar atır. Bəzi politologlar da Recep Tayyip Erdoğan'ın haqlı mövqedə olduğunu bildirirlər. Siz necə düşünürsünüz? Əvvəla təşəkkür edirəm dəvət üçün. Çox narahat edici məsələ təbii ki. Türkiyənin daxilində baş verən bu proseslər geopolitik mənada qonşu dövlətlərin Azərbaycan təsiri yox, bir evin iki odasında, iki otağında baş verən hadisə qədər bizə təsir edir. Yəni, Türkiyənin güclü olması bizim güclü olmamızdır. Zəif düşməsi nəinki bizim bütün Türk Dövlətləri Təşkilatının hamısının tərkibində olan dövlətlərin zəif düşməsi deməkdir. Mən hesab edirəm ki, Türkiyədə bugünkü baş verən hadisələr təkcə Türkiyə daxili məsələ kimi qiymətləndirilməli deyil. Bu, heç AKP, CHP qarşıdurması kimi də qiymətləndirilməli deyil. Orada baş verən hadisələr böyük qlobal siyasətin tərkib hissəsi kimi dəyərləndirilməlidir. Bütün hallarda nə səbəbdən olursa olsun, Türkiyədə baş verən bu qeyri-sabitlik təbii ki, bizi ziyadəsi ilə narahat eləyir. Çünki Türkiyədə barışa söykənən bir sabitliyə çox böyük ehtiyac var. Xüsusən bu gün o ehtiyac vardır. Çünki Türkiyə bugün dünya gücünə çevrilmiş bir vəziyyətdədir. Həm Suriyada uğurları, Qafqazlarda uğurları, Orta Asiyada uğurları, artıq Avropa İttifaqının Türkiyənin ayağına gəlməsi və onun ordusunun, güclü ordusuna ehtiyacının olmasını ifadə eləməsi və sülhməramlı missiya kimi hətta onu istifadə etmək istəkləri, Rusiya-Ukrayna müharibəsində vasitəçilərdən birisi kimi effektli davranması, İslam dünyasında artıq ümmətçi İranı kənara qoyub gerçək bir müsəlman lider dövlət kimi. Yəni qlobal güc mərkəzinə çevrilir də Türkiyə bunu demək istəyir. Belə bir məqamda kənar güclərin təsiri ilə belə bir hadisənin baş verməsi ölkəni yıpratmağa yönələn məsələdir. Orada dəstək verən orada təşkilatlar var idi prosesə. Mən o təşkilatların adlarını oxuyordum. Hamısı içində bir sosialist sözü keçirdi. Hər birisi bir sosialist söz. Bu solçuların o zehniyyətinə, sol zehniyyətinə milli zehniyyətin üzərinə gəlmə var. Yəni burada həm də iki zehniyyətin savaşı gedir. Baxın, qlobal mənada, böyük baxış mənasında CHP nə istəyirdi? Lap belə konkret bir misalla çox belə yormadan istəyirəm bildirim. Zəngəzur məsələsindən bağlı olaraq mövqe nədən ibarət idi? Kılıçdaroğlu o vaxtları İrandan keçən bir yol dəhliz haqqında danışdı. Bir xəritə paylaşmışdı. Bizim də ciddi etirazımıza səbəb olmuşdu. Və 44 günlük müharibədə də ondan əvvəldə, sonraki dönümlərdə də hansı mənada bizə dəstək gəldi? Heç mənəvi dəstək belə olmadı. Qarabağ məsələsi və Zəngəzur məsələsi təkcə Azərbaycan məsələsi deyil, axı Türk dünyası. Türk dünyası məsələsi əlbəttə ki. Yəni buna bu qədər laqeyd bir münasibət, hətta əks mövqe sərgiləmək də yadımızdadır demək istəyirəm. Üstəlik də Erdoğan, bu məsələyə toxunacağım. Erdoğanın münasibəti, AKP-nin münasibəti, safçılığın münasibəti öz yerində. İYİ Partinin keçmiş sədri Akşener bir çıxış eləyir və orada bildirir ki, biz çox ciddi şəkildə yanıldıq və biz hırsızlara, falanlara meydan verdik. Bunların namizədliyini müdafiə elədik bələdiyyələr məsələsində və o dəstəyin geri çəkmə məsələsi qoymuşdu o vaxtlar. Üstəlik də bugünün məsələsi, bir neçə il əvvəl CHP-nin özündən yüksək heyətdə safçılığa etiraz və şikayətlər gedibdi bələdiyyə haqqında. Yəni bu, bütün bunları niyə sayıram? Hələ hakimiyyətin, safçıların münasibəti bir tərəfdə istimari davranışlar və öz işlərindən olan məsələni görəm ortaya. İndi bugün baş verən məsələ təbii ki, biz istəyərdik ki, proses məhz bugün baş verməsin. Bu mənim şəxsi qənaətimdir. Kifayət qədər materiallar var idi, vəziyyət də aydın idi. Ən azından deyək ki,
Ukrayna-Rusiya münasibətlərinin müəyyən qədər bu danışıqlar məsələsində aydınlaşma, ya Avropa İttifaqının Türkiyənin ayağına gəldiyi bir məqam var idi. Bu məqamı ötürməmək üçün, yaxud da Suriyada başqa yerlərdə artıq demək olar ki, Amerika öz mövqelərini Türkiyə təhvil vermək üzrə olduğu bir vaxtda, Qəzzada proseslər bitmədiyi bir zamanda və PKK-nın bitirildiyi ərəfədə Türkiyənin çox ciddi ki, PKK silahları yerə qoyacaqlar. Tamamilə razılaşıram. Çox mühüm bir faktor olaraq PKK-nın artıq silahı yerə qoyması və böyük bir iç problemin həlli məqamının yetişdiyi bir vaxtda, Krımın artıq bu günləri nə Rusiyada, nə Ukraynada sahibi Türkiyə deyə bir tezisinin artıq gündəmə gəldiyi bir vaxtda belə bir məsələnin baş verməsi təbii ki, biraz bizi üzür. Amma atılan addımlardan o görünür ki, Türkiyə hökuməti tərəfindən heç bir güzəşt olmadan iç problemləri bir dəfəlik həll eləmək fikrindədirlər və yadınıza salın ki, Biden əvvəlki dönəmlərdə ifadə edirdi ki, biz silahlı çevrilişlə orada çevriliş baş vermədi Türkiyədə, amma demokratik yolla müxalifəti bir araya gətirməklə Türkiyədə bir dəyişiklik edəcəyik. Yəni, bir başqa ölkənin içində bu qədər açıq şəkildə qarışma məsələsi var. Görünür, o vaxtda bu məsələ toxumlar səpilibdir və bu gün də dəstək verən qüvvələrin əksəriyyəti əli başqalarının cibində olan qüvvələrdir. Türkiyədə Ərdoğan xətti, yəni milli iradə deyil də Türkiyədə başlanan proseslər. Və indi kimlərinsə təsiri rəqəmlərlə qorxuzurlar cəmaatı. Məsələn 100 min çıxdı falan çıxdı. Doğru, bunlar çox ciddi rəqəmlərdir. Amma nəzər almaq lazımdır ki, Türkiyə 85 milyondan ibarət olan bir dövlətdir. 500 min çıxsa nə olacaq ki? Və əgər tutaq ki 16 milyon İstanbulun əhalisi var, 500 min adam çıxır. Fərz eləyək ki, bu gün cənab Ərdoğan bir çağırış eləyir meydanlara. O hansı rəqəmlər, amma o toqquşmanı istəmirlər. Yəni burada cəmiyyəti parçalamaq, üz-üzə qoymaq və tədricən məsələlər durulduqca məncə o sayda aşağı enməyə başlayacaqdır. Dolayısıyla Türkiyə bu krizdən çıxacaqdır. Amma itkisi çoxdur. Məsələn, bir gündə bir neçə milyard vəsait itirdi. 20 milyarda yaxın vəsait itirdi. Olan o krizdən xeyli vəsait itirdi və bu gün də hələ o məsələlər zigzaqlı olduğu üçün investorların çəkilmə söhbətləri var ki, investorların çəkilirlər. Yeni investisiya yatırmaq istəyənlərin tərəddüdləri vardı. İndi mən bu mənzərəyə bir göz saldım. Amma görün nəyə zərbə vururlar. Türkiyə artıq silah alan dövlətdən silah satan dövlətə çevrilmiş bir dövlətdir. Türkiyənin müdafiə sənayesi, hərbi sənayesi son illər fantastik tərəzdə inkişaf edir. Əlbəttə. Akkuyuda artıq bir atom elektrik stansiyası tikilir. Orada da fəhlələri cəlb elədilər, tətila falan. Mən düşünürəm, bilərəkdən ora yönəlmiş bir hadisə törətdilər. Rusiya indi güya ki, bəzi məqamlarda layal yanaşır Türkiyə, amma əslində elə deyil. İran və Rusiya bir balaca Türkiyə zəifləyən kimi qılınclarını çəkirlər. Yada salım prosesləri qızışdırılanların içərisində Rusiyanın da olma ehtimalını necə dəyərləndirirsiniz? Böyük ehtimal. Mən verirəm ki, belə dəyər verirəm ki, onlar ola bilər ki, vardılar. Çünki baxın, o Suriyada Tartus tərəfdə limanlardakı proseslər başladı. Fəallaşanlar kimlərdir? Rusiyanın gizli hücrələri idilər. Bir də ki, orada İran milisləri idilər. İfşa olundu bu məsələ, doğru mu? Və indinin özündə də mən ona görə Akkuyuya belə ifadə eləmədim. Ki, orada da narazılıq başlatmaq. Sepahın da proseslərə müdaxilə etdiyinə dair fikirlər var, iddialar var. O yerə qədər gəldilər ki, cənab Hakan Fidan İran dövlətində xəbərdarlıq elədi ki, əgər siz əskərlərdən, başqa alətlərdən istifadə edib bizə qarşı dayanacaqsa Suriyada başqa yerdə, biz də İran daxilində bizə bağlanan qüvvələrdən çox maraqlı bir fikir səsləndirmişdi. Əgər evin şüşədəndirsə, başqasına daş atmamalısan. O çox ciddi bir xəbərdarlıqdır. Ciddi bir xəbərdarlıqdır. Və ardınca deyək ki, bir dolayısıyla at gedişlə şahmatda deyək. Azərbaycan türkləri artıq orada da bir cavab verdilər İran dövlətinə. Urmiyadakı bayram şənliyində Kürdlər bir başlarından böyük şüarlarla çıxırmışlar ki, Urmiya Kürdistandır, bayraq açmışlar falan. Urmiyada insanlar küçəyə çıxdı. Urmiya Azərbaycandır, burada qonaqlar yer olmaz kimi şüarlarla danışdılar. Göstərdilər ki, ehtiyac olarsa biz fərqli davrana bilərik. Burada da PKK-nın bir qalığı, qırıntısı, Pejakın töküntüsü orada Urmiyada iddialarını çıxış edir. Yəni hər yerdə bayaq siz qeyd edəcək, PKK-nın təşkilə bir məsələ çıxanda İranda belə hələ tərəddüdlər vardı və o məsələlə bağlı olaraqdan onları belə əllərində təzyiq vasitəsilə saxlamaq istəyirlər. Ona görə demək istədiyim budur ki, Türkiyədə baş verən məsələ daxili proses deyil, məsələ deyil. Türkiyənin inkişafda olması, qlobal gücə çevrilməsi düşmənləri narahat edir. Onlar da özlərinin proksi qüvvələri ilə, əlaltıları ilə Türkiyə daxilində olan
qüvvələri ilə prosesləri bu vəziyyətə gətirirlər. Mən orada qaldırılan məsələlərin ki, cinayət işləri qaldırıb falan detalları bilmirəm mən orada. Amma hər halda özünə əmin olmadan safçılıq məsələləri ortaya qoymaz. Əlbəttə, iqtidar da bu şeyə getməz axı. Bəli, iqtidar da buna getməz. Amma yenə deyirəm ki, indinin özündə də mənim çağırışım ora bir təsir eləməsə və Türkiyənin daxilində biz qarışmırıq əlbəttə ki. Təbii. Məncə yenə də CHP rəhbərliyində olanlar və yaxud da etirazçılar bir masada Ərdoğanla oturub danışmalıdırlar. Bu məsələlər dinc yolla həll olunmalıdır. Küçələrə prosesi daşımaq Türkiyənin xeyrinə bir şeylər vəd eləməz. Yəni Türkiyənin daxilindən olmayan provokasiya çox çıxa bilər orada. O 340 nəfər tutmuşlar, içərisində 17-18 nəfəri terror təşkilatlarına bağlı olan adamlar idilər. Onlar üzlərinə maska bağlayıb, gəlib burada fişəng atmaq, nə bilim, kokteyl atmaq falan. Provokasiya törədilər, nə? Təbii, artıq məqsədli eləyirlər. Fişə olundu. Qızışdırırlar kütləni ki, daxili sabitlik pozulsun və hakimiyyət məcbur qalıb müdaxilə eləsin. Müdaxilə eləyəndə də demokratiya pozulur. Bu donu geyindirəcəklər və beləliklə Ərdoğan iqtidarına problem yaradacaqlar. Məqsədləri budur. Məqsədləri budur. Yəni məqsədləri Türkiyəni bu gün qlobal güc olaraq böyük oyunçu timsalında ki görürlər. Onun əl qolunu bağlamaq, içə bağlamaq, yəni iç siyasət. Necə ki uzun illərdir, 80-ci illərdən bu günə qədər PKK ilə Türkiyənin daha çox iç siyasətdə başını qatmaq istəyirdilər. Yenidən daxilə qayıtmaq və qlobal məsələlərdə, böyük məsələlərdə, böyük səhnədə o aktyoru sıxışdırıb çıxarmaq istəyirlər. Məncə bunu ağlı başında olan hər kəs bilir. Türkiyədə olan hamı siyasətçi deyil, amma mən baxıram da orada danışdılar cəmaatı. Cəmaatın çoxu məsələlər doğru dəyərləndirir, doğru qiymətləndirir və hesab edirəm ki, bir müddətdən sonra məsələlər səngiyir. Fərəz bəy, proses hara qədər davam edə bilər? Səncə deyirsiniz bir müddətdən sonra? Bu ox yaydan çıxıbdır və bunun geriyə dönüşü yoxdur. Amma Türkiyənin dörd bir tərəfində bu etiraz aksiyaları keçirilir. İzmirdə var, Adanada var, İstanbulda var, Ankarada var. Yəni bu etiraz dalğaları böyüyə bilərmi? Narazı elektorat var Türkiyə daxilində. Şübhəsiz, Türkiyənin hər dövlətdə bu olur. Türkiyədə daxilində hər şey yaxşı demək mümkün deyil ki, iqtisadi, sosial vəziyyətlərlə bağlı təbii ki, sıxıntılar vardır. Ki bu sıxıntıların da olması normal qarşılanmalıdır. Türkiyə artıq bu günləri pilotsuz təyyarələr öz yerində artıq böyük 5-ci nəsil təyyarələr buraxmaqla məşğuldur. Tanklar buraxır. Xarici artıq böyük rəqəmlərlə ifadə olunan silah satışına məşğuldur və ora sərmayə qoyubdur. Daxildəki vəziyyət o qədər də deyək ki, ürəyici olmasa da bunun səbəbləri vardır. Amma süni şəkildə də bunu biraz yaradırlar. İndi Türkiyə rəhbərliyi Amerikanlarla Amerikada danışıqlar aparırlar və hesab edirəm ki, o maliyyə məsələlərində biraz sabitlik yaranacaqdır. Amma bölgələrdə ki, belə spontan məsələlər baş veribdir, bunu yenə deyirəm ki, ağlı başında olan siyasətçilər, Türkiyə bağlı olan siyasətçilər oturub məsələ danışmalıdır. Hətta savaş olsa, dava olsa, inqilab olsa, üsyan olsa, sonda tərəflər bir masada oturub bir razığa gəlirlər də. O ara mərhələni mütləq kənara atmaq lazımdır ki, toqquşmalar olmasın. Narahat edici məsələdir. Əlbəttə, risklər də vardı, amma mən şəxsi qənaətim budur ki, məsələlər pozitiv şəkildə həll olunacaqdır. Və indidən də hələ seçkilərə çox vardı. Bu cür canfəşanlıq eləmək müxalifətin də, başqalarının da yeri deyildi. Biz burada əgər özümüz qiymətləndirik ki, ən azından bu 1-2 ay məsələsində PKK-nın silahı yerə qoymaq məsələsi mayın 4-nə qədər deyəsən vaxt verilibdir. Ya başqa məsələlərdə ki, bir ölkə daxilində mütləq sabitliyə ehtiyac vardır. Belə məqamlarda ölkəni yıpratmaq, zəif salmaq doğru deyil. Türkiyə bir hüquq dövlətidir. Türkiyədə heç vaxt küçələrdən heç kim hakimiyyətə gəlməyib. Orada hakimiyyətə gəlməyin yeganə yolu seçkidir, seçki qutusudur. Yəni xalq öz iradəsini ortaya qoyur, gəlib səs verir, kim istəyirsə, onu da özünün rəhbəri seçir, yaxud da deputat seçir, parlamenti formalaşdırır. Yəni bu seçki yolu ilə olmalıdır. Və sizin də qeyd etdiyiniz kimi hələ Türkiyədə prezident seçkilərinə və parlament seçkilərinə 1-3 ildə var. Yəni mən də sizin bu fikrinizlə razıyam ki, bu küçələrə toplaşmaq, bu etiraz aksiyaları hansısa bir müsbət nəticəyə gətirib çıxarmayacaq. Bu, Türkiyə iqtidarı üçün ciddi bir problemə çevrilməyəcək. Bir müddətdən sonra təbii ki, proseslər səngiyəcək. Məsələ sandıqda həll eləmək lazımdır. Məsələ sandıqda həll olmalıdır. Həll eləmək lazımdır. Buyurun, gedin sandıqda. Kim də seçilərsə bu gün, istənilən dövlət, biz də sayğıyla yanaşacağıq. Elə iç demokratiyadır Türkiyə onu göstərdi. Türkiyədə iş başında AKP idi, amma ən böyük şəhərlərdə, bələdiyyələrdə, İstanbulda, Ankarada, İzmir kimi böyük şəhərlərin bələdiyyə rəhbərləri CHP üzvləri idi və normalda baxılırdı, yəni bir şey də yox idi burada. Yəni ona görə mən Türkiyə demokratiyasına və
hüququna inanıram öz yerində, Türk insanının, Türk Anadolu türklərinin də zehniyyətinə və vətənə bağlılıqda doğru qərar verməsi çox inanırım. Türkiyə artıq dediyimiz kimi qlobal güc mərkəzinə çevrilib və yeni dünya nizamı deyilən bir anlayış meydana gəlib. Dünyanın yenidən bölüşdürülməsi, dünyanın yenidən dizayn edilməsi prosesinə artıq start verilib. Bəli. Bunu siz də dəfələrlə çıxışlarınızda qeyd etmişsiniz. Bizim keçəndəki verilişimizdə də bu barədə danışdıq. Yeni dünya düzənində Türkiyənin öz rolu, öz yeri olacağı gözlənir. Tabii. Yəni dünyanın yenidən formalaşdırılmasında Türkiyə öz sözünü deyəcək, ən azı öz coğrafiyasında və Qafqazda Türkiyə söz sahibinə çevriləcək və dünya güclərindən biri olacaq. Bu proseslər həm də Türkiyəni yeni dünya düzənində oyundan kənar vəziyyətə salmağa hesablanıb. Tabii. Bəzi qlobal güclər istəmirlər ki, Türkiyənin bu bölgədə bu qədər böyük söz sahibinə çevrilsin. Sizin fikrinizcə bunu bacaracaqlarmı? Yəni Türkiyəni bu prosesdə oyundan kənar vəziyyətə sala biləcəklərmi? Bu məni bir Türk kimi, bir Azərbaycan vətəndaşı kimi çox narahat edən bir məqamdır. Əlbəttə Türkiyə nə qədər güclü olsa, bu Azərbaycanda bir o qədər güclü olması deməkdir. Böyük siyasi müstəvidə bir qol güləşi gedir. İndi Türkiyəni qorunub bükməyə çalışırlar. Amma belə bir ifadə də var biz türklərdə ki, bükə bilmədiyin biləyi öpəcəksin. Tezliklə Türkiyənin biləyini öpmək məcburiyyətində qalacaqdılar. Həmişə belə çətinlikdən keçibdir. Böyük güclər, böyük doğuşlar ağrılı olur. Türkiyənin artıq görürsünüz bu son elə dirənişlərdən sonra Trump'ın bir fikri oldu. Türkiyə böyük dövlətdir, gözəl dövlətdir, güclü dövlətdir və Erdoğan da yaxşı siyasətçidir, güclü siyasətçidir deyə bir ifadə işlətdi artıq. Yəni bir dişə vururlar. Əgər sənin gücün yoxdursa, onda səni idarə olunanlardan eləyirlər. Yox, əgər sən güclüsənsə, idarə edən kimi yanlarında görməkdən maraqlı olurlar. Başqa dövlətlərdən fərqli olaraq ki, bu iddialı dövlətlərdən fərqli olaraq Türkiyənin resursları özünə bağlıdır. Mənəvi, mədəni və siyasi baxımdan həm də bağlıdır. Mən Türk Dövlətlər Təşkilatı nəzərdə tuturam. Mən həmişə bunu deyirəm. Fransa, Almanya, Polşa, Ukrayna zolağı var, FAPU Avropada. Onun ardınca ta Çinə qədər bir Türk zolağı var. O Türk zolağında söz sahibi Türkiyədir və artıq bunu bloklaşdırıblar. Türk Dövlətlər Təşkilatı vardır. Yəni Türkiyə necə ki, dünənə qədər silah asılılığını başqa yerlərdən silah alıb eləyirdi, ona da təzyiq elə bilirdilər. Həm də NATO'nun üzvü kimi, Avropa Birliyinə buraxılmayan ölkə kimi siyasi təzyiqlər vardı. Bu gün Türkiyənin TDT kimi özünün gücü vardı. Ta onu təhdid edə bilmirlər, ona ehtiyacları yaranır ki, gəl bizdən bir yerdə ol. O mənada Türkiyəni bu presliklər, sıxışdırmalar falan çalışırlar ki, oyundan çıxartsınlar. Türkiyəni birinci qısqandılar ki, Orta Şərqdə, Yaxın Şərqdə o söz sahibi oldu. İstəyirdilər ki, İranla niyə uzun müddət dəymirdilər? Əslində istəyirlər ki, ümmətçiliklə İran o müsəlmanların üzərində olsun. Həm bütün İslam dünyasına terrorist bir dünya kimi təqdim edən imkanlar olsun. Çünki dövlət özü olaraq İran özü terrorist bir dövlət idi. Amma dünyəvi dövlət, Kemalizm üzərində qurulan bir dövlət artıq o İslam dünyası üzərində gəldi. Bundan xoşuna gəlmədi. Yəni bu bir dünyəvi bir sistem və İslamın da başqa bir mahiyyətini ortaya qoydu. Burada liderliyi qazandı. Bölgə liderliyini də qazandı. Mavi vətən deyilən yerdə də dənizlərə çıxmaq çox mühüm idi. Bugün Qara dənizdə də söz sahibi odur. Bosfordan falandan Rusiyanın gəlməni buraxmır da. Evet. Yoxsa başqasının qabağına ala bilməzdi ki. Bu günləri Ukraynanın üstünlüyü orada, Türkiyənin ora əlavə gəlmənin buraxılmaması və blok eləməsinə bağlıdır Rusiyanın donanması. Rusiya donanması burada yıpranıb gedibdir. Yəni həm burada, həm Qafqazda, başqa yerdə bu söz sahibi olması təbii mən sizə tamamilə razılaşıram ki, onu sıradan çıxmaq üçün o qol güləşində qolun yerə vurmaq istəyirlər. Amma daxili qarışdırmaq istəyirlər. Amma indi zaman ora gəlib çatıbdır ki, baxın artıq fransızlar gedirlər, almanlar gedirlər, özbəklərlə danışanda türkçə danışırlar. Rəhbərləri. Mən bir ifadə işlətmişdim ki, çox yaxın zamanlarda qərb dövlətlərinin rəhbərləri TDT gücləndikcə hamısı türkçə danışmaq məcburiyyətində qalacaqdır. Ona görə bükę bilmədiyin biləyi öpəcəksən məsələsi vardı və Türkiyənin razılaşmaq zorunda qalacaqlar. Bu ağrılı zamanda ortaya atılmış bu proseslər, süni şəkildə ortaya atılmış bu proseslər biraz məsələni çətinləşdirməsinə baxmayaraq ağrılı doğuşdu, amma o Türkiyə, o Türk dünyası doğacaqdı. Bu həm də Turanın qurulmasına bir
maneədir. Yəni Türkiyənin zəiflədilməsi həm də Türk Dövlətləri Təşkilatının zəiflədilməsinə xidmət eləyir. Eyni biz təzyiqləri Azərbaycana da görürük, xaricdən olan təzyiqlər. Düzdür, bizim ölkəmizin daxilində sabitlik var, monolit bir birlik var, iqtidarla xalqın bir birliyi var. Amma kənardan təsirlər də var. Bəli. Bazı blogerlərin, adını bloger qoymuş adamların Azərbaycan dövləti və onun rəhbər vəzifəli şəxslərinin əleyhinə ağıllarına və ağızlarına gələn danışması, kənardan qərb dövlətlərinin Azərbaycana təzyiq etməyə cəhd eləməsi, yəni həm də o böyük Turanın qurulmasına mane olmaq üçündür. Çünki Turanın qurulması iki qardaş dövlətdən asılıdır. Türkiyə və Azərbaycandan. Çünki Azərbaycan da Türk Dövlətləri Təşkilatının formalaşmasında çox böyük bir missiyanı üzərinə götürür və bu missiyanı da uğurla yerinə yetirir. Doğru. Biz bilirik ki, Fərəc bəy, Orta Asiyadakı Türk ölkələrindən Türkiyənin yaxşı əlaqələrinin qurulmasında Azərbaycan prezidentinin çox böyük rolu olub. Doğru. İstər Özbəkistan-Türkiyə əlaqələrinin dərinləşdirilməsində, istər Qazaxıstan, Türkmənistan-Türkiyə əlaqələrinin möhkəmləndirilməsində və inkişafında Azərbaycanın çox ciddi bir rol olub. Yəni, bu mənada Turanın qurulmasına da mane olmağa çalışırlar. Sizcə, bunu bacaracaqlarmı? Yəni, biz Turanın qurulmasını, Türk Dövlətləri Təşkilatının daha da böyüməsini, genişlənməsini, ortaq Türk ordusunun yaranmasını yaxın gələcəkdə görə biləcəkmi? Necə düşünürsünüz? Bu məsələyə iki cür baxış var. Qərbin özünün idarəci dairələrində, lap alt yapılarında, dərin dövlətlərində, böyük dövlətlərində iki cür yanaşma var. Biri budur ki, bu Türk Dövlətləri Təşkilatı gücləri Turan qurulandan sonra bu kiminlə bir yerdə olacaqdı? Ya müstəqil mi bir güc olacaqdı? Hansı gücə sahib olacaqdı? Bundan ehtiyat eləməyə dəyər yoxsa yox? Yəni bizə dost mu olacaq, düşmən mi olacaq? Yəni Qərbinlə bir yerdə olsa Rusiya alternativ kimi imkan verərlər qurulmasına. İkinci baxış budur ki, olsun amma bizimlə bir yerdə, bizim yanımızda olsun. Ona görə bax, Biden ki deyirdi, Türkiyənin rəhbərliyini dəyişmək. Güclü Türkiyə olsun, amma bizə bağlı rəhbərliklə bir yerdə olsun. Siz söhbətin müqəddiməsində dediniz ki, Erdoğan siyasətində müstəqil Türkiyə siyasəti prioritetdir. Ona da Türkiyə razı olmur, təbii ki, və özü güc kimi ortadadır. Fikirləşir ki, niyə biz elə bərabər əsaslarla müttəfiqliyimizi yürüdə bilərdik? Mən elə bunu dəfələrlə demişim, 98-də bir kitab yazdım. Orada qeyd eləmişdim ki, Türk dövlətləri hətta ayrı-ayrılıqda Avropa İttifaqıyla yox, mən o vaxt onu TAB adlandırmışdım, Transkontinental Avrasiya bloku Turan. Turan yaranıb Avropa İttifaqına iki ev bir-birindən əməkdaşlıq blok kimi daxil olması. O blok da bu blok. Bu da maraqlı yanaşma. Əməkdaşlıq eləsin. Ne kim kimisin siyasətə daxil olur ki? Elə bu gün də mənim o fikrim yeni qüvvəsində Avropa Birliği'ne daxil olmur. Sadəcə Avropa Birliği kimi bir birlik yaranır və əməkdaşlıq edir. Çox maraqlı yanaşmadır. Yəni bax, biz indi daha çox o əks tərəf ki var, ona bunu aşıla bilsək ki, biz kimisə yanında olmuruq, qarşısında olmuruq. Amma biz bu cür əməkdaşlıq eləməkdə maraqlıyıq. Və burada bir dənə bizim avantajımız var. Bunlar başa düşürlər ki, bu birlik ən azından Türk zolağı ki vardı, bir təsəvvürünüzə gətirin. Şərq üçbucağında, şər üçbucağında İran, Rusiya, Çin arasında bufer zonadır. Bunu parçalayan bir xəttdir. Və mütəbadi olaraq bu Türk etnosları nə vaxt dövlət qurublarsa, Çin, Rusiya və İrandan təfkilatda düşmənçilik görübdülər. Ona görə nə vaxtsa boyunduruna girmiş, əziyyət çəkmiş müharibələrindən imperiyanın təşkil olmuş bu dövlətlər heç vaxt həmin imperiya ilə əməkdaşlıq eləməz. Amerikada, başqa dövlətlər də anlamalıdırlar ki, Türk Dövlətləri Təşkilatının güclənməsi bəşəriyyətin sabitliyi və onlardan yaxşı bazar əlaqələrinin qurulması deməkdir. İndi onlar niyə çox ehtiyat ilə və isə yanlarına çəksinlər? Biz yadınıza salın, bir neçə il əvvəl G5 plus Çin görüşü oldu. Orta Asiya 5 dövləti ilə Çin görüşü oldu. Dərhal sonra Amerika plus G5 görüşü oldu. Yenə də o dövlətlərlə. Niyə? Bütün o, bayaq sadaladığımız kimi, bütün o geosiyasi imkanları və uran ehtiyatlarına görə zəngin bir yer olduğu üçün. Və kobalt dünyada yenə də o enerji ehtiyatı verən qiymətli torpaq materialıdır. Ən çox Türkiyədədir bu. Ondan sonra Çində var. Onun ikinci yerdə Çin tutur. Fikirləşirlər ki, dünyada gələcək neft bumu getdi, falan getdi, bunlar falan. Ondan sonra bunlarla sanksiyalar eləmək olmaz. Dünya bu enerjiden asılı olacaqdır. O mənada sizin sualınızın cavabını yekunlaşdırmaq istəyirəm ki,
buna mane olmaq cəhdlərində düşüncə var. Mane mi olaq buna? Yoxsa bir yerdə mi olaq? Məsələn, Amerika baxışında Biden baxışları mane olaq məsələsi qoymuşdu ki, yanımıza olmalıdır. Trump isə əksinə məsələn qoyur. Artıq bu günləri telefon danışığında Erdoğan'la Trump'ın danışığında F-35'lər məsələsi, F-16'ların məsələləri, bölgə məsələləri, Suriyadakı məsələlər, bir çox məsələ, Ukrayna, Rusiya məsələləri çox ciddi şəkildə müzakirə olubdur. Artıq o dövrdə eləmirlər müzakirələr. Yəni göründüyü qədər bu xətt, bu qırğıların xətti daha çox Türkiyənin və Türk Dövlətlər Təşkilatının bizlə birlikdə olmasına maraqlıdır. Və siz çox doğru qeylədiniz. Bu Türk Dövlət Təşkilatının məhvərində Azərbaycan-Türkiyə tandemi dayanır. Bura çünki ona görə ən çox hücumlar hər iki ölkədir. Türkiyə və Azərbaycan. Bu tarixən belə olubdur. Zəngəzurun özünün, mən missiya kitabımda vaxtda bir şey yazmışdım ki, logistik imkan olaraqdan Türk dünyasının kürəyinə saplanan bir xəncər və bir paz olaraqdan Zəngəzur məsələsi o vaxtları verildi, qırmaq üçün. Azərbaycan o qədər əhəmiyyətlidir ki, Azərbaycanın kimlərin olması əslində Türk dünyasının boğazından tutmaq deməkdir mənasında. Qarabağın Türk dünyası boğazından tutmaq, sıxmaq deməkdir. Bura olmazsa bu əlaqə qırılacaqdır bir mənalı şəkildə. Ona görə indi bu siz baxırsınız bəzən Rus qafalılar ya İran qafalılar Zəngəzurla bağlı, Türk dünyasına bağlı daha çox Qərb və Amerikanı istəyirlər günahlandırırlar. Amma mən hesab edirəm ki, onlar da Zəngəzurun açılması və Türk dünyasının mövcudluğu və üç şər imperiyasının arasında bir buffer zonasının güclü həm də onlara dost olan bir dövlət olmasına maraqlıdırlar. Rusiya və başqa ölkələr gedən Amerika siyasətçiləri mütləq ikinci səfər Azərbaycana niyə edirdilər? Gəlirlər, danışıb gedirlər. Doğrudur, bəyanat verirlər ki, biz gəldik Ermənistan-Azərbaycan münasibətlərinin sülh müqaviləsindən bağlı əməkdaşlığın alqışlayırıq, dəstəkləyirik falan. Amma altyapıda çox ciddi söhbətlər gedir. İranın gələcəyi, bölgənin gələcəyi, Türk dünyasının gələcəyi, Türk dövlətlərinin bu bölgədə nə düşündüyü məsələsi həddən artıq ciddi məsələ və gündəmdədir. Belə məqamda, və bu, bax, bayaq indi əvvəlki söhbətimin əvvəlinə gəlir də, belə bir məqamda Türkiyənin daxilində bu məsələnin baş verməsi tamam ürək bulandırıcı bir məsələ oldu. İranla bağlı fikir səsləndirdiniz. Fəz bəy, İranı nə gözləyir? Siz necə proqnozlaşdırırsınız? İranla mövqeyi necə olacaq? Bir mənalı şəkildə deyir ki, İrana qarşı sanksiyalar var, daha da arta bilər, hətta İranı vura da bilər. Çünki o nüvə silahı əldə etmək niyyətindən İran əl çəkməsə, Trump vuracaq İranı. Sizcə Amerika İranı vuracaqmı? Oradan baxacaq ki, vuracaqsa necə vurar? Məncə vuracaqsa nöqtə vuruşları vurar. Yəni, strateji yerləri, zavodların, nüvə obyektləri yerləşdi. Bu şəhər var, orada başqa yerlər, onların vurulması. Ya o xüsusi təyinatların, onların Sepahın bazalarını falan, aerodromlar, belə şeylər vurar. Yəni, əhalini vurmamaq, incitməmək xətti ilə bir siyasi olaraq belə gediş edə bilər. Amma orada da iki baxış var da məsələ. Bax, indi bəlkə biraz uzaq təhlil və qəribə bir təhlil ola bilər bu. Deməli, Həmas İsraili oktyabrın 7-sində ki, o hücum oldu, vurdular. Ondan əvvəl qəribə bir məsələ baş vermişdi. Amerika Birləşmiş Ştatları Koreya banklarında olan 5 yoxsa 8 milyard dolların tutulmuş İranın deməli üzərinə əl-qolu bağlanmış vəsaitinin İrana verilməsini təmin edildi, qaytardılar. Ondan sonra bir də qaytardılar. Amma o vəsait qaytarılandan sonra Həmas İsraillə savaşı oldu. Sonra Həması əzdilər. Həmasa İran kömək eləmədi. Hətta Həmasın rəhbəri ki, hansı ki Tehranda öldürüldü, o belə İranın əleyhinə çıxış elədi. Ki, siz bizi aldatdınız, dəstək vermədiniz falansa və onu Tehranda öldürdülər, otağını bomba qoyub öldürdülər. Hələ onu kim öldürdüyü də məlum deyil. Heç bilməyəməz onu İsrail mi öldürdü, Amerika mı, yoxsa elə İran özü öldürdü. İran özü mü öldürdü? Bu özü də bir hətta o da mümkündür. Hizbullahın özü eyni vəziyyə salındı. Yəni, İrana dedilər ki, sən bu proksi qüvvələrlə ki, İsrail incidirsə, ya bizim bölgə siyasətimizi əzirsən, bunlardan əl çəkəcəksən. Neyək? Al bu sənin pulun, çəkil qırağa. Bəs nə cür mən onlardan əl çəkeyim? Biz əzəcəksən, sus. Yəni, İran da öz boynundan bu yük atmaq ki, buna xərc gördü, pul gördü, çəkilmək və Amerikada İsraildə işin gördü. Mən bunu nə deyirəm? Bu bir xətdir. Ki, İranla danışmaq, İranın zərərsiz bir hala gətirib çıxartmaq, İranın yuxarısında indiki ərazisini saxlamaq, bütövlüyünü saxlamaq şəklində onlara bağlı olan, onlara uyğun olan bir rejimin iş başa gəlməsi. Bu bir baxışdır. İkinci baxış,
İranı möhkəm vurmaq siz dediyiniz kimi. Burada əsas sözü İsrailin nə düşündüyü həll edəcəkdir. Çünki Amerikanın İran siyasəti bilmənar şəkildə İsraildən qaynaqlanır və o oradakı rəy pilot etdi. Necə ki, mən hesab edirəm ki, Türk dünyasıyla bağlı son sözü Amerika siyasətində əsas olan İngiltərə deyil. Onunla hesablaşdılar və onunla. 100 illərdir bu cür bu xətt gedir. Çünki ora Anglo-Saksonların ata ocağıdır və oradan gələn enerjidən, oradan gələn xəttlərin uyğunlaşdırılmış şəkildə bir işlər görülür. Mən hesab edirəm burada İran məsələsində İsrail. İsrail bütün hallarda İranın olmamasını, yox olmasını təbii ki arzulayır. Ən azından onun nüvə enerjisinə, atom bombası əlinə çatmamasını istəyir. Amma iki dənə də baxış var. İndi İran hərdən vururuq, çəkirik deyirlər, belə də ehtiyat edirlər. Nədən? İranın uzaq mənzilli raketləri vardı və bir neçə il əvvəl də belə bir söhbət çıxmışdı ki, İran əlində 4-5 artıq atom bombası vardı, hazırlayıblar. Və MAGATE-nin hesabatına görə isə ki, uran zənginləşəndə 94%-ə qədər atom bombası almaq olur, 72-74% hazırlamışlar. Bu bir neçə il əvvəlki rəqəmdir. Ola bilər ki, bunu da yekunlaşdırır. Ona görə İrana vurmaqda biraz da bu məsələdə ehtiyat edirlər ki, nüvə silahından istifadə olunlar mı, olunmaz mı? İndi o yazışmalar ki var, Xamenei ilə Biden arasında yazışmalar ki, onların mətni bizə məlum deyil. Sadəcə belə bir-birinə ultimatum verməklə məşğuldurlar. Göründüyü qədər ən azından danışıqlar da altyapıda mütləq şəkildə gedir ki, baxmayaraq ki, Pezeşkiyan deyir ki, biz danışmayacaqsın, nə qələt edirsən belə ifadələşirlər. Amma mütləq şəkildə altyapıda danışıqlar gedir. Hesab edirəm ki, orada o mərhələyə İran buraxmaz ki, onu vursunlar. İranın fahtəsini təbii ki oxuyurlar. Burada Rusiya faktoru da mühümdür. Rusiya-Ukrayna məsələlərində indi baxırlar. Bu paralel olaraq onunla da uzlaşdırırlar məsələni. Çin məsələsi də burada mühümdür. Baxın, indi dünənə qədər Putinə yağlı köçü göstərən Trump, Amerika, onu əgər getməzsənsə bu məsələlər sanksiyalarını yenidən hədələyib. Doğrumu? Rusiyanın əsas gəlir nədəndir? Neftdəndir. Doğrumu? Əsas pulu orada gəlir. Amerika, Saudi Ərəbistandan və OPEC ölkələrindən danışır ki, neftin qiymətini aşağı salır. İrana görə salır. Amma təsir İrana mı olacaq? Həm də Rusiya olacaq. Həm də Rusiya olacaq. Əslində burada birinci etapda OPEC-ə İrana görə qiyməti salın deyib, sağ göstərib sol vurur. Rusiyanın özünün əlindəki vəsaitləri alır. Artıq Rusiya bankının rəhbəri Putinə məruzə edir ki, biz artıq vəziyyətimiz belədir ki, biz Əfqanistandan Rusiya çıxanda SSR-in qaldığı vəziyyətə qala bilərik. Bizim baş sistemimiz çökür. Hətta indi bunlar müharibəni belə qəfil dayandırmaq məsələsində ki, tərəddüd edirlər. Çünki bütövlükdə iqtisadiyyatın hərbi reysə keçiriblər. Hərbi reysdən də çatmaq üçün o çox ciddi şəkildə vəsait lazımdır və yenidən bir başqa reys. Bu vaxt aparan bir şeydir və çöküntü yarana bilər. Əslində Rusiyanın vəziyyəti kifayət qədər ciddi şəkildə pisdir və neftdən də asılıdır. İndi mən o suala qayıdıram ki, İrana həm o sıxıntıları vermək, sanksiyaları tətbiq eləmək, daxildə görürsə çaxnaşmalar olur. Ən xırda məsələdən orada etirazlar başlayır artıq. Ya bunu artıq dişlərinə vurdular, gücü nə qədərdir? Dənizdə Husilərlə bağlı aparılan əməliyyatlarda İran dəstəyi artıq demək olar ki, sıfıra inibdir. Ya çıxdılar, bir güc göstərmək istədilər, onu da yoxladı Amerika. Rusiya, Çin və İran dəniz təlimlər keçdilər. Amma İrana maraqlıdır. Dəniz üstündə əməliyyatlarda iştirak imkanı verdilər, dənizaltı əməliyyatlarda iştirak vermədilər. Əsas olan gücsə dənizaltı əməliyyatlardılar. Yəni hətta Rusiya və Çin bir müəyyən məqam gələrsə, İrana satmağa belə hazırdılar. Bunu Amerikanlar bilir. Ona görə bəlkə bir yumuşaq yol tapdılar, amma bütün hallarda tapmasalar nöqtə vuruşundan İran dəyişir. Yəni bütün hallarda İran dəyişilməyə labüd şəkildə hazır olmalıdır. Başqa yolu yoxdur. Fərəz bəy, mən hesab edirəm ki, İranla bağlı məsələlər dərinləşdikcə daha bir həqiqət ortaya çıxır. Yəni Türkiyə və Azərbaycana hücum, daxildə çaxnaşma yaratmaq, xaricdən təzyiqlərin artırılması həm də İranla bağlıdır. Niyə? Çünki əgər İranda bir parçalanma prosesi olacaqsa, oradakı Azərbaycan türklərinə kim sahib çıxmalıdır? Türkiyə ilə Azərbaycan sahib çıxmalıdır. O zaman Türkiyə və Azərbaycan qüdrətli bir dövlət olmalıdır ki, oradakı Azərbaycan türklərinə sahib çıxa bilsinlər. Yəni gələcəkdə İranda bir Azərbaycan dövlətinin, bir türk dövlətinin yaranmasını istəməyən qlobal güclər həm də buna görə Azərbaycan və Türkiyə təzyiqləri artırırlar. Siz necə düşünürsünüz? Tamamilə razılaşıram sizdən. Baxın, sizin fikrinizi qüvvətləndirim ki, İran bu iki daşın arasında hamının üzərinə gəlir. Amerikanın qarşı durma, İsrailin qarşı durma falan. Bu halda belə Suriyada Türkiyə siyasətinə əngəl törətməyə başlayır.
sataşır Türkiyə deyək. O Şuşa qapıdan evdən daş atır qalaya. Bu tərəfdən Azərbaycana 2 günün biri bir formada sataşır, ya bir bəyanat verir, ya bir fikir bildirir. Ya axmaq mollalarını çıxardır, ölkə rəhbərinin əleyhinə nəsə danışdırır. Ya proksi qüvvələri var, ya kənarda olanlar, ya daxildə olan o şəbəkəsinin adamları danışdırır. Bir formanın axır ki də mane olmağa çalışır. İndi söhbət bundan gedir ki, onlar mütləq şəkildə Azərbaycanı və Türkiyəni zəif etməkdə maraqlıdırlar. Və o, içəridə olan İran imperiyasının tərkibində olan 40 milyon Azərbaycan türkünün sabahki ayaqlanmasının və onun nəticələrinin nə doğuracağı nəzərə alaraq. Məncə bunun da alternativi nədən ibarətdir? Azərbaycan və Türkiyə İran məsələsi masaya yatmalıdır, ciddi şəkildə müzakirə etməlidirlər və ortaq davranışı artıq müəyyənləşdirməlidirlər. Yol xəritəsi hazır olmalıdır. A variantına da, B variantına da, nə olursa olsun. Bütün orada birinci qonşu dövlətdir, kataklizm olarsa iki dövləti də dəyəcək zərbələr var. Üstəlik siz demişkən, oradakı Azərbaycan türklərinin üst tutacaq yer, gələcəklərinə quranda sökünəcək yer Azərbaycan və təbii ki, Türkiyədir. Evet. Ona görə Azərbaycan bu məsələdə biraz, indi mən bilmirəm, bunu bir doktrin halına salıb bəyan eləməyə, elan eləməyə ehtiyacı var yoxsa yoxdur. Amma hər halda Türkiyə-Azərbaycan arasında bu məsələ çox detallı şəkildə işlənməlidir. Azərbaycan da buna altyapıda bütün xüsusi xidmət orqanları ilə, ordusu ilə, hər şeylə hazır vəziyyətdə dayanmalıdır. Çünki orada İran ki, dəyişikliyə məruz qalacaqdır. Orada sabitlik, daimi sabitlik, orada rejimi dəyişib mahiyyəti, formadakı mahiyyəti sağlaman ola bilməz. Günün birində yenə o məsələlər baş verə bilər. Orada yalnız sistem şəkildə, köklü şəkildə, bəli, ədalətli status quo ki, bərpa olunmalıdır. Bu ədalətli status quo da orada Azərbaycan türklərinin özlərinin dövlətinin olmasına, Dünya Azərbaycan dövlətinin olmasına bağlıdır. Ən azı muxtariyyət sabahın məsələsidir ki, sabah bütün Azərbaycan yolunda hansı addımlar atıla bilər? Güney və Quzey referendum edib bir hala mı gələ bilər? Yoxsa orada siz demişəm, əvvəl muxtariyyət, sonra müstəqil dövlət mi ola bilər? Yox, bu artıq detaldır bu məsələlər. Amma axır 40 milyon Azərbaycan türkünün orada bir məktəbi də yoxdur. Nə dil hüququ var, nə başqa hüquqları var. Allah kömək olsun. Prezident Türkçədə iki şeirdə də iki mən. Hansısa bir fars kədəsi gətirdi, məktub verdi ki, bəli, pitik qoydu qabağına ki, sən öz ana dilində danışma. Nə məktəbdən nə? Ermənilərin məktəbi də vardı, universitetləri də vardı. Nə qədər erməni var orada? Ay sağ ol. Başqaları da həmçinin, amma Azərbaycan türklərini təbii ki, dilin kəsməklə təkcə şuurda o mədəniyyətin, o istəyin iş başa gəlməsinin qabağını kəsmək yolu tutublar bunlar. Amma mən hesab edirəm ki, artıq qatar gedibdir və Güney Azərbaycan həmşəkindən daha çox bu günləri hazırdır və ayıqdır. İlk qıcıqdaca, ilk məqamdaca Azərbaycan türkləri çox çətinlik çəkmədən haqlarını almaq imkanına indiki qədər yaxın olmayıblar. Tamaşaçılarımız bəzi şəhərləri yazıblar, amma mən bunları verilişin sonuna doğru sizdən soruşacağım, Fərəc bəy. İndi isə istəyirəm Rusiya-Ukrayna cəbhəsində baş verən proseslərdən danışaq. Ukrayna ordusu Belqoroda daxil oldu. Bir Kursk problemi də Belqorodda yaranır. Bir tərəfdən də atəşkəs, bir 30 günlük atəşkəsdən söhbət gedir. Bugün isə Trump Putini ittiham edib. Ki, siz xatırlayıram, keçən verilişdə də siz demişdiniz ki, biraz öncə də o fikri səsləndirdiniz ki, Trump Bidendən daha çox dəstək verəcək Ukrayna. Artıq onun işartıları görünür. İndi Trump nə deyir? Deyir ki, Putin müharibədən yorulub, ancaq atəşkəs əldə etmək üçün ayaqlarını sürüklüyür. Rusiya atəşkəs danışıqlarını bilərəkdən gecikdirir və razılaşmadan yayınır. Bunu Trump deyib bugün Putin haqqında. Orada nə baş verir? Rusiya-Ukrayna savaşı necə bitəcək sizin fikrinizdə? Biz sizinlə keçən dəfə söhbət eləyəndə bu mövzunu elə ikimiz də bu cür dəyərləndirdik və mövqeyimiz də buydu ki, bu belə getməz. Yəni bu göstəri olaraqdan bu sacalıq siyasət ki yürüdür. Rusiyanı zəiflətmək, Çinin inkişafın qabağını alması, İranı vurmaq məsələsi manevrlərdirlər və hələlik bu kökə ki göstərilir Rusiya. Amma mən belə demişdim, Vavilonda başlayacaq ki, Putin yox deyəcək məsələlər. Artıq o da kəsin şəkildə yox, bir formada məsələlər demək olar ki, yox deyil. Yəni atəşkəslə bağlı deyir ki, Qaradənizdə olmasın, atəşkəs olsun. O da niyə? Çünki Qaradənizdə bunun gücü qalmadı. Bütün bunun vurub dağıtıb kreyserlərin zatlarını.
Bir də enerji mənbələri olan yerləri vurulması. Bu atəşkəs Harda özünə sərf eləyir, orada atəşkəs eləyir. eləyir və istəyir ki, bu dövrdə irəliləsin. Amma Ukrayna gücü, millət və dövlət, həm də ordu olaraq da Ukrayna gücü çeşmə kimi bir şeydir, bulaqdır. Onun buradan ağzını basacaqsan, başqa yerdən çıxacaqdır. Onu məhv eləmək olmaz. Savaşan bir ordu formalaşıb. Bax, görürsün. Son 2 ildə. Şeydə kursdan çıxartdılar bunları. Çıxdılar, yəni onu saxlamağa tutmamışdılar ki, onlar ora hücum eləyəndə Rusiyanın 60 minlik ordusunun ayrılıb bura gəlməsini təmin edilər ki, cəbhə boyu vəziyyətləri yüngülləşdi. Hərbi üstünlüyü əldə eləmək üçün belə bir addım atmışlar. Rus ordusunu qırdılar da, yəni Bəli. 60 mini ayrıldı, gəldi ora. Gəldi orada da parçaladılar. Həm də o Koreyadan gələnlər hamısını məhvələdə tökdülər ora. Elə ruslar da qırdılar, tökdülər yəni. İndi rəqəmlər əvvəl Zelenskiyə Vaşinqtonda Trump belə biraz üstünə gedən vaxtlarda deyirdi, sən nə qədər adam itirmişsən, amma son vaxt deyir ki, Rusiya 1 milyon, bizdə rəqəm var, 1 milyon işçisi var. Bunu Trump deyir artıq. O dəqiq rəqəmlərdən danışır. Yəni, o Ukrayna ordusuna belə baxmaq, Ukrayna xalqına belə baxmaq olmaz. Mən onu elə təsadüfən o bir bulaq kimi demədim. Ağzın basırsan, geri başqa yerdən çıxır. Görürsən, getdi artıq başqa yerdə tutdu. Orada girdi. Getdi. Sabah hara gedəcək bilinmir. Həştərxanı vurur. Nə bilim, Rusiyanın dərinliklərində Eləyirlərə girir ki, Moskvanın ətrafıdır. Yəni, paytaxta yaxın ərazilər. Və artıq özləri, necə ki, Türkiyə bir əzəb-əziyyətə saldılar çətinliyə, hər ordu yadınızda qalsın. Döyüşdə yaxşı ordu hazırlanır. Müharibə orduna hazırlanır. Belə ordu hazırlama olmaz. Almanlar neçə ildə döyüşmürlər, orduları demək olar ki, belə də və qarınını, marınını belə ana uşaqlarından ibarət bir şeylərdə yığıqlarına say düzəldirdilər. Amma onlar bir vaxt döyüşəndə necə orduları var idi? Türk ordusu qılınc kimi kəskindir. Niyə? Uzun illər terrorla mübarizə aparır, ətrafda döyüşür falan. Ukrayna ordusunun 860 min bu gün döyüş keçmiş əskəri var. Döyüş keçmiş əskər mühüm məsələdir. Onun qabağında heç dayanılmaz. Bura hallara gəldi, Rusiya biraz qabağa gəldi, sonra çəkildi arxaya falan, iddiaların qoyur ortaya indi. Trump'ı da təəccübləndilər artıq. Trump'a deyirlər ki, məsələn, Zaporojyenin falan yerin, falan, Donetskin tutmadığımız ərazilər var, onlar da bizə verməlidir. Nə ki, işğal elədiyi yer, tutmadığı ərazilər də hələ bir istəməklə məşğuldur. Bunlar düşünürlər ki, o atəşkəsə qədər, müəyyən qədər nə istədilər, ələ keçsinlər. Elə əslində, Trump onu işarə edir ki, bu atəşkəsdən sui-istifadə eləmək, söhbətdən, danışdan sui-istifadə eləmək istəyir və istəyir ki, müəyyən yerləri qabarlasın. Amma nə qədər irəli gedəcəkdir? Artıq Kremdə başqa söhbətlər gəzir. Artıq Rusiya siyasətçiləri, politologları başqa cür məsələlər qoyurlar. Onlar deyirlər ki, artıq Moskva vurulur. Artıq dronlar, siz dediyiniz ərazilər var ki, Rusiya daxil, Kursk olsun, Belgorod olsun, Həştərxan olsun, başqa olsun. Paytaxta yaxın ərazilərdir. Ərazilər vurulur artıq. Biabırçı, banan respublikası adlandırırlar artıq Rusiyanı. İqtisadiyyatı bərbad günündə, vəsaiti tükənmiş halda bu nə cür böyük dövlətdir ki, silahlarını Şimali Koreyadan alır. Adam gətirir, döyüşdürür. Adamı başqa yerdən gətirir, döyüşdürür. Uçan aparatlarını İrandan alır. Amma Ukrayna özü pilotsuz aparatları artıq 100 minlərlə istehsal edir, bəli. Və o, bayaq dediyim ki, 1000 kilometrə vuran raket istehsal edirlər artıq. 1000 kilometr vuran raket istehsal edirlər. Bunu xaricdən buna vermirdilər o raketləri. Hərbi sənaye kompleksinin qrupdur. Heç birazdan sonra Ukraynanın başqa yerdən silah almağa ehtiyacı belə olmayacaqdır. Ona görə özünə lazım olan silahları öz istehsal edir. Bəzən məsələn bizim politologlar, rusbaşlılar ya bəzi siyasətçilər elə bilirlər ki, bir azadkeşlikdən biz Ukraynanın haqqından bağlı danışırıq. Amma gerçək ondan ibarətdir ki, bu meydanda Rusiya qalib gələ bilməz. Birmənalı şəkildə məsələ budur. Üstəlik də qərb dövlətləri də özlərinə gəldilər, silkiləndilər. Hətta Amerikası belə dəstək vermək məsələsi haqqında qərarlar verdilər, xeyli də vəsait ayırdılar, imkanlar ayırdılar. Zelenski Vaşinqtondan qayıdandan sonra ciddi şəkildə irəliləyişlər elədi. Kremdə içki içib tost edək ki, biz utduq deyəndə bu artıq məsələlər həlləmişdi. İndi siz özü düşünün də, bu 3 günə Ukrayna tutmaq istəyən bir dövlət öz ərazisini Kurskı azad edib, onu bayram edir. Bu artıq doğrudan gülməli bir şey. Siz doğru güldünüz. Bu deyildi ki, mən 3 günə Kiyev tutub orada parad keçəcəm. Amma onlar da hazırlamışdı orada parad keçirməyə qalxana falan. Amma 3 ildir öz ərazilərini itirir. 3 ildir, 3 ildən sonra ərazini itiribdi, hələ bu gündə bir Belgorod itiribdi. O itirdi ərazini geri alıbdı. Və buna bayram edir, sevinir. O böyük ərazilər tutmaq imkanda deyil. Rusiya bir kəndi tutur və onu artıq Vesta proqramında bəyan edir. O qədər bərbad gündədirlər ki.
bunlar. Bilirsiniz, ona görə mən bu məsələdə Ukraynanın daha tamamilə avantajlı olduğunu düşünürəm. Mən keçən dəfə mənə sual verəndə Ukrayna Rusiya haqqında və Amerikanların danışığı haqqında mən dedim ki, nə dəyişib? Siz də mənə tərcümə dediniz ki, dünya da dağılıb, sən deyirsən nə dəyişib? İndi yenə onu deyirəm. Nə dəyişdi ki, güya ki? Eyni savaşlar gedir lokal olaraq, taktiki baxımdan simmetrik müharibə aparmırlar. İndiki Müdafiə Nazirliyi. Yəni gəlsin ordu qabağa da döyüşdü. Xeyr. Döyüşdüyü yer vardı, geri çəkilir. Bura xarabat çevrilən bir deyək ki, şəhər var. Ordusunu da ne saxlasın? Kommunikasiya yox, su yox, ərzaq yox. Arxadan əlaqə kəsilib. Ordusunu orada Kurskaya başqa yerdə niyə qırma versin ki? Çəkil kənar. Görürsünüz ki, orada nə edəcək ki? Zaten arxadan inşallah bilmir bunlar. Gəlib dağılmış bir yerdə nə edəcəkdi o? Heç bir şey eləməyəcəkdi. Tamamilə alt üstü olmuş bir infrastruktur var orada. Çəkilir, lazım onu da vurur. Burada buraxır içəri, gelir orada belə Rusiya lazım olan infrastruktur da var ya orada, onlar da dağıdıblar. Tamamilə doğru. Böyük zərbə vurublar Rusiyaya. Ona görə mən hesab Əslində Ukrayna Kurskda istədiyinə nail olub. Olubdu və bu gün də hər şey Ukraynanın istədiyi kimi gedir və qısa zaman ərzində artıq Trumpın da bu mövqeləri ki var. Onlar indi hələ görünən mövqelərdirlər. Ha, Trump gör nə qədər bezib ki, bunu ifadə elədi. Alt yapıda onlar Rusiyanın heç nəyinə sala bilmirlər. Amma Ukrayna nə deyirlərsə, Ukrayna bilir ki, bu mümkün deyil. Amma bəzi məsələdə ki olsun. Bunu elə o da olsun. Amma Zelenski narahat edici açıqlamalar da verir Fərəz bəy. Məsələn, Ukraynanın alçadıcı sülhə məcbur edilməsi, bu heç cürə yol verilməzdir, qəbul edilməzdir deyil. Yəni hansısa təhdidlər varmı ki, belə danışır Zelenski? Dalınca da Ukrayna kəşfiyyat qüvvələrinin rəhbəri deyir ki, növbə Polşandır. Narahatlığını bildirir, sonra da növbədə sizindir. Bunları düşür əl-ayağa. Vəziyyət pisdir, uduzarsa növbə bizimdir. Bütün dəstəyi verirlər. İndi orada əsas dəstək Amerika Birləşmiş Ştatlarının dəstəyi olmalıdır. Avropanın verdiyi dəstəklə Ukrayna istədiyinə nail ola bilməz. Razılaşın ki, belədir. Razılaşıram, amma indi mən də sizə bir formasını deyim bunu. Mahiyyət dəyişmir. Amerikan dəstəyi yenə alırlar. Amma Amerika çox şey istəyir. Amerika Ukraynanın bütövünü istəyir. Təbii. Yeraltı sərvətləri istəyir, portları istəyir, limanları istəyir, hər şey istəyir. Aydındır. Ukraynaya bugünkə qədər silah fanını verirdi, güya əvəzsiz verirdi. Amma indi pulunu istəyirlər də yox. Bugün nə cür istəyir? Satır. Pulumu verim. O Çexiya, Slovakiya, ya indi Polşa silahı alıb, öz pulunu alıb. Ukrayna verici, Ukrayna nə fərqi var ki, o silahı kim necə verdi onu? Ona silah lazım, onun gəlməsi onun üçün maraqlı deyil. Və burada bir söhbət yerinə ki, mən dedim ki, o deyir, o kəşfiyyat məlumatlarını verməyəcəm, silah verməyəcəm. Heç şeydə qədər qoymadı. Silahlar da verilməkdə davam elədi. Bir gündə o arası kəsilmədi, Biden dönəmindən nəzərdə tutulmuşlar. Kəşfiyyat məlumatları davam elədi və Musk deyirdi ki, o nədir o Sputnik Elon Musk. Onların o şeyi kəssəm mən, nədir internet qurğuları var, nələri vardı Sputnikdə. Kəssək bunlar nədə məhrum olacaq. O da kəsməyiblər, onlar da işləyə yerində durublar. Yəni, əslində indi istəməyə gələcəm o məsələyə. Ukrayna aldığını alır. Amma o qiymətli metallardan zəngin ərazidən söhbət gedir ki, müqavilə indi yeniləyirlər yeri. Baxın, oranı zaten Rusiya tutubdu və oranı tutmayan yerlərdə ateş altındadır. Ukrayna istifadə eləmir orada. Doğru mu? Əgər Ukrayna uduzacaqsa, buranı zaten Rusiya istəyir, qamarlamaq istəyir, düşmənlə keçəcəkdir. Doğru mu? Amma Amerika vermə heç nə dəyişmir də. Amerika verəndə birinci 50-50-yə verir. İkinci o 50-50-yə fond ayrılırlar. Fond da Ukraynanın yenidən tikilməsinə sərf olacaq. Yəni bu pul əslində gəldi bura. Üstəlik, burada çox unikal... Zelenski ağırladı mı Türkiyə? Təbii, bax, o ərazini 30% Rusların əlindədir, 70 bunun əlindədir. Amma ateş altında heç bir şey dəmir. Deyir, verirəm sənə istismar eləmək üçün. İndi sabah gəlib, orada Amerika şirkəti qurulanda Putinə deyəcək ki, Trump, mən burada artıq müqaviləm vardı, mən buranı istismar edirəm. Hünəri var o Putin bura gülləsin. Yəni, əslində təhlükəsizlik zəmanətidir bu. O ərazinin təhlükəsizlik zəmanətidir bu. Aylıqda bir təhlükəsizlik zəmanəti istəyirlər, istəmir Ukrayna, demir. Deyir, bu müqaviləni bağlayarıq. Çünki mahiyyət elə odur. Yəni bu, mən bunu bir də misal çəkmişəm, Azərbaycan belə taktikadan bir də işlər istifadə edibdir. Azərbaycan üstünə bütün dövlət gələndə Azərbaycan neft strategiyasından böyük dövlətlərlə ki, neft kontraktına bağladı, əslin kontraktı ki deyilik, doğru mu? Bəli. Orada bizim xeyrimizə olmayan xeyli məsələlər vardı. Qiymətlər baxımından, bölüşdürmə məsələsindən falan. Biz bilərəkdən o şeylərə ölçü olaraq getdik ki... Təhlükəsizlik zəmanəti alıb. Təbii, o kontrakt təhlükəsizlik zəmanəti idi. O dövlətlər... Ona görə neft borusunun keçdiyi əraziyə bir güllə belə ata bilmədi. Şirkətlər bura gələndən sonra... Həm də biz pul qazandıq. Pul qazandıq.
qurduq, ordumuzu qurduq falan öz yerində. Həm də təhlükəsizlik zəmanəti həll olur. Yəni bu bir var idi ki, heç kimə vermirsən, istifadə edə bilmirsən, səni də əzirlər, ərazidə tut. Bir də var ki, müəyyən güzəştlər demə məcbur. Bilirsən ki, buradan 40% almalısan, amma 30% alırsan. Bilir, 10% itirirsən. Zelenski bizdən bu məsələni az mı bilir? O da bilir. Ki bunu Rusun ələ keçincə bu iddia edir. Mən bunu həm 50%-in özü fonda qoyacam, qalanda təhlükəsizlik zəmanəti. Ona görə mən hesab edirəm ki, o məsələlərdə də Ukraynanı qıramağa dəyməz. İndi siz necə düşünürsünüz? Bu müharibənin sonu hara gedir? Nə vaxt bitəcək Rusiya-Ukrayna müharibəsi? Zaman demək mümkün deyil. Mən hesab edirəm ki, müharibə birmənalı şəkildə Rusiyanın ağır məğlubiyyəti ilə bitəcəkdir. Rusiya dövləti ya rekonstruksiya olunmalıdır, parçalanıb, dağılıb başqa subyektlər yaranacaq, ya da orada rejim bütövlükdə dəyişib, yumuşaq bir, dünyanla razılaşan, ancaq öz əhalisinə, öz içinə qınına çəkilib, Putin gəlsə hər şey dəyişərmi? İddiasız bir yerə çevrilməlidir. Başqa yolu yoxdur. Hələ indi siz baxın, tutaq ki, indi ona ben biraz kənardan toxunum. Təsəvvür edin ki, 30 günlük atəşkəs var. Bu nəyə dəyişəcəkdir? 30 gün sonra yeni döyüşəcəklər də. Rusiya açıq deyir ki, biz istəmirik. Ukrayna toparlanacaq, yenə bizi vuracaqdır. Rusun da olsa əskəri 5-10 gün dincələcəkdir. Uzun müddətliyə də razı deyil bu. Bu deyil, yalnız sülh olsun. Uzun müddətdə dondurulmaya da razı deyil. Nəyə görə razı deyil? Baxın, Türkiyə dondurdu məsələn. Rusiyada deyəcəklər, bu nə istəyirdik biz, nə oldu? Bu qədər ki, niyə verdik? 1 milyar bu qədər ölkəmizin iqtisadiyyatı bərbad günə düşdü. Biz nə qazandıq? Əlbəttə, xalq prezidentdən soruşacaqlar. Başa düşürük. Bunlar da tutaq ki, yaxşı bir şeymiş. Müharibə dayandı da. İndi bizim vəziyyətimiz üzrə. İqtisadiyyatı qayda qoy, hərbi rəstat çıxadı ölkəni. 10 il lazımdır ki, Rusiya, əvvəlki Rusiya qayda da qayıtmıyor. Mümkün deyil. Bu artıq o məsələ elə şeylərdir ki, onu orada demək olar ki, hər gün küçə etirazları, ya daxildə hərbiçilərin etirazları və bulud falan kimi məsələlər gözlənir. Yəni Rusiyanın artıq sabitliyinə, inkişafına son verilir. Orada yalnız normal rejim yaransa ki, millətin düşünsün və bütün bu iddialardan əl çəksə bir şey edə bilər. Heç bir halda mən hesab edirəm ki, indi deyirlər Ukraynanın Xersonu istəyir, Donetskini istəyir, falan yer istəyir, falan istəyir, Krım söhbəti olmaz falan. İstəyir bu. Amma Ukrayna verir mi onu? Ukraynaya mən bir qarış da verməyəcəm sənə torpaq. Və Ukraynanın o deməyinə, dilinin dalınca da dilçay vardı. Məni qəbul eləməyə bilərlər tamaşaçılar. Rusiya da alçaldıcı sülhə razı olmayacaq. Bunda necə olacaq? Amma indi bir məsələ var da. Adam gəlib girib birinin evinə. Bu müharibəni Zelenski başlamır. Siz də Rusiya girdi yerdən çıxar. Müharibə 14-cü ildə başlayıb. 14-cü ildə Krımı tutmaqdan. Və bu gün də davam edir. Bu ölkənin girişlər içərisində, bu nəsə savaşmasın, iki şey var. Biz məsələn o vaxtları müstəqillik dönəmində bizə deyirdilər ki, qırğın oldu 20 yanvarda falan, istiqlaliyyət istəyirdiniz falan. Bir dövlət ki, kölə altındadır, o dövlət, o əhali döyüşməməyə öyrət tutarlar. Ona deyirlər, niyə döyüşmürsən istiqlaliyyətin uğrunda? Ukraynada bugün döyüşməsəydi şərəfsiz bir xalq halına düşərdi. O şərəfin qoruyur da, öz dövlətin qoruyur. Doğru. Doğru. Öz vətənini qoruyur. Bəs neynəsin? O adam bir başqa ərazi bütövlüyünü qoruyur. Rusiya gizlin yerə çıxıb, əlbəttə çıxdı. Əfqanistanın hansı bir abıçılıqdan çıxdı Ruslar? Yəni siz proqnozlaşdırırsınız ki, Rusiya Ukraynanın ərazilərindən çıxacaq. Hətta mən hesab edirəm Hətta özünə birləşdirdiyi ərazilərdən də mi çıxacaq? Mən hesab edirəm ki, bütövlükdə bütün ərazilər zamanla Ukrayna özünə qayıdacaqdır və hətta əgər Rusiyanın daxilində bu qədər gərginlik və kasatlıq başlayacaqsa, Rusiyanın daxilində olan subyektlər belə Çeçenistan da daxil olmaqla, Tatarstan da daxil olmaqla onlar belə artıq müstəqil yaxınlıq düşünəcək. Münaqişə uzun müddətli dondurula bilərmi? Bu necə proqnozlaşdırırsınız? Dondurula bilməz. Bunu heç kim istəmir bunu. Çünki həm dondurulmaq məsələnin arxasında bir başqa şeylər çıxır ortaya. Bunu heç Rusiya özü də istəmir. Hərçənd də Rusiya sərf edir bu, amma bayaq dediyimiz məsələlərdən, daxili məsələlərdən, bunun ehtiyatlarının tükənməsindən bu istəməsən bitirsin bitər. Trump'ın da bu düşünülür ki, Trump da elə-belə də gəlib bu uşaq da elə, bunu aldalacaqlar. Bu da Ukrayna döyüb, söyüb, alıb verəcək bunu. Belə də deyil məsələlər. Yəni o maksimalist düşüncələrindən dərhal əl çəkmək məcburiyyətində qalacaqdır. Məsələnin əsas mərzini həll edən, dəyişən Ukrayna xalqıdır, onun lideridir, onun ordusudur və onlar da bu məsələlərdə öz milli maraqlarını və milli şərəflərini ayaq altına atmayacaqlar. Mən buna tamamilə əminəm. Yəni sizin fikrinizcə bu müharibənin qalibi Ukrayna və Ukrayna. Bir məna şəkildə. Ukrayna çox yaxın zamanlarda, yaxın 10 ildə Avropanın ən əzəmətli dövlətlərindən biri olacaq və Avropa Birliyini qəbul edəcəklər Ukraynanı. NATO'yu qəbul edəcəklər. Sevə-sevə, yalvara-yalvara və
Türkiyədən sonra NATO-nun da daxilində ən böyük ordu ilə təmsil olunacaq. Fərəz bəy, verilişimizin sonuna doğru yaxınlaşırıq. Bunun bizim bugünkü proqramımızda heç bir dəxli yoxdur, amma tamaşaçı da yazır və biz tamaşaçılara hörmət əlaməti olaraq bunu səsləndirir və soruşmalıyıq. Əvvəlki dövrlərdən yenə yazırlar. Yazırlar ki, Fərəz Quliyev sizə tapşırıq hardan gəlmiş ki, 0902 1993-cü ildə Surət Hüseynovun haqqında verdiyiniz bəyanatla bağlı. Bunu Fəxrəddin Əmirov adlı bir tamaşaçımız yazır. Fəxrəddin bəy, indi o adam məsəl üçün düşünər ki, ona əmir hardan gəlib falan ağlına ki, öz əmir alan adam olsun da. Yəni, niyə elə düşünürsünüz ki? Əvvəla mən Xalq Cəbhəsi İcra Komitəsinin sədri idim və o vaxt ki, rəhmətli eks-prezident Əlfəz Elçibəyin də birinci müavini idim. Səlahiyyətim var idi. Həmin bəyanat da İcra Komitəsinin bəyanatı. O vaxtları Fərəz Quliyevin bəyanatı kimi səslənir bəyanat. Ona görə mənim adıma səslənirdi ki, Surət Hüseynov ciddi şəkildə repressiyalar məşğul idi. O İcra Komitəsinə falandan xox gəlirdi, onu açacaq, bunu keçəcək. Mən o vaxt deyirdim ki, bəyanatı mən yazmışam, mən imzalamışam. Bəyanat İcra Komitəsində qəbul olunubdur və aktuallığını bu gün belə saxlayır. Əgər onu oxusalar, mən xırda bir araş verim ki, o zaman o bəyanatın ortaya çıxmasının əsas səbəbi Ağdərədəki yüksəkliklərin boşaldılması idi ki, oraya ermənilər tutdu və onda Kəlbəcər yolda bağlandı. Əmr belə idi ki, filan hərbi hissələr Seyfəlli poligonuna aparılsın. Onun yerinə qoyulan hərbi hissələrdə sonradan bütün texnikası alındı əlindən. Açıq şəkildə 109 nömrəli o əmr var idi. Orada xəyanət var idi və biz bunu o vaxtları elan elədik, bəyan elədik və çağırış elədik. İndi heç bu adam oxumuyubdu ümumiyyətlə. Açıb oxusa görər ki, orada çağırış var. Bu araşdırılsın, günahkarlar cəzalandırılsın. Çünki yüksəkliklər ermənilərə verilibdir. İndi mən tamaşaçıya, bilmirəm kimdir, həm tamaşaçıya, həm digər tamaşaçılardan da sizə xüsusən hörmətlə suala cavab verdim. Üstündən nə qədər keçib bundan, az qala 40 il vaxt keçibdir. Və o bəyanatdan sonra Azərbaycanda müxtəlif siyasi məsələlərlə bağlı yüzlərlə, minlərlə bəyanat olubdur. Amma bu bəyanat yaddan ona görə çıxmır ki, çox aktual, çox kəsərli bir bəyanat olubdur. Həm də doğru mövqeyidir. Tamamilə doğru mövqeyidir və bizim dediklərimiz... Zaman göstərir ki, Surət Hüseynov bu ölkənin əleyhinə nələr eləyib, vətən xainidir. Yəni, sizin verdiyiniz bəyanat tamamilə haqlı mövqeyidir və doğruydu. Eşq olsun. Mənim cavabımdan mən biraz mütəvazi davranmağa çalışdım, amma sizin verdiyiniz cavab... Niyə mən bu fikri səsləndirdim, Fərəc bəy? Mən bu sualı səsləndirməyə də bilərdim, amma bizə gənclər baxırlar, o dövrü bilməyən insanlar baxırlar. Bax, bu cür insanlar yazırlar, bildilər, bilmədilər, yazdılar və fikir formalaşdırırlar. Ona görə də mən hesab edirəm ki, hər bir bu cür fikirlərə cavab verilməli, tarix olduğu kimi deyilməlidir ki, o dövrü yaşamayan, o dövr haqqında məlumat olmayan gənc nəsil gerçəkləri bilə bilsin. Doğrudur. O vaxt dünyası dəyişibdir adam. Mən də arxasında danışmam. O ən güclü vaxtında, sürətində, haqqında, başqa haqqında sözümü demiş adamam. Elə 9 fevral bəyanatını demişəm. Amma ən azından o gənclər anlasınlar ki, o hərəkətlərin, o çevrilişin sonucu olaraq Azərbaycan 5 rayonunu itirmək məcburiyyətində qaldı və Azərbaycana indi hesablamalara görə 480 milyard manatdan çox zərər dəyibdir. Hələ o qalan şeylərdə qoyuram, şükür ki, indi biz 20-ci ildə torpaqlarımızı geri aldıq. Amma nəyə geri aldıq? Yanmış torpaq halında geri aldıq. Ermənilər yandırdı ona. Ona görə elə adamların vaxtında cəzası verilsəydi, vaxtında o bəyanata əməl olunsaydı, bugün bu şeylər olmazdı. Vaxtında bu xəyanətkarlar olmasaydı, Azərbaycan torpaqlarını da itirməzdi. İndi də Azərbaycan dövləti milyardlarla manat vəsait sərf edib bu dağılmış əraziləri qurmaq məcburiyyətində qalmaz. Tamamilə doğrusu. 480 milyardı itirmişik. Ondan da artıq vəsait qoyub bərpa eləməliyik. Ondan da artıq vəsait bəli, xərcləyib biz onu bərpa etməliyik. Bu cür xəyanətkar adamları tarix lənətləyəcək. Lənətləyəcək və gənc nəsil də bilməlidir. Bilməli ki, zamanında öz sözünü deyən, öz fikrini bildirən, doğru qərar qəbul edən bu ölkənin qeyrətli insanlar olub. Fərəz bəy, çox sağ olun. Təşəkkür edirəm.